Can, araşdırma ara. Ayıb olsun sənə. Mənə deyirsən? Xalqın qarşısında maska taxaraq nələrsə eləyə bilmərəm. Elə bir yerdə mən pərt olmuşam ki, mən onun hayfını çıxmaq istəyirəm. Maskara bundan sonra başlayın. Bu axşam saat 22:00-da ATV-də çoğunun tərəfdaşları Bir Kart, Azərlife, Suvaq üçün Əhəng, Optimal Elektronika, Sarvut Mebel Fabriki, Stuttgart Mağazalar Şəbəkəsi, LC Waikiki Azərbaycan, Final, Greenwich Saat Dükanları, Telekommunikasiya tərəfdaşı Azercell, Təşkilatı dəstək, Sheraton Baku Airport Hotel, Balbadəm Kulinari Evi, Elux Events Hall, İnformasiya dəstəyi Baku TV, Sosial Media dəstəyi Floor 6, Avtomobil Opel brendinin rəsmi nümayəndəsi Cahan Motors tərəfindən təqdim olunur.